Qidalanmanın ürək damar xəstəliklərinin inkişaf riskinə təsir etdiyi elmə çoxdan məlumdur. European Heart Journal-da nəşr olunan yeni tədqiqatın müəllifləri hansı məhsulların işemik və hemorragik insultin inkişaf etdiyi riskini öyrəniblər. Mütəxəssislər 9 ölkədən 418.329 nəfərin məlumatlarını təhlil ediblər. 12,7 il ərzində işemik insult 4.281 xəstədə, hemorragik isə 1.430 nəfərdə müəyyən edilib. Alimlər qidada selulozanın ümumi miqdarı ilə işemik insult riskinin azalması arasında əlaqə olduğuna fikir veriblər. Belə ki, selulozanın qəbulunu hər dəfə 10 qram artıran zaman risk 23% gündəlik olaraq 200 qram meyvə tərəvəz edikdə isə risk 13% azalır. Maraqlıdır ki, hər hansı məhsulla işemik insult riskinin artmağı arasında statistik əhəmiyyətli əlaqə aşkarlanmayıb. Lakin hemorragik insultə gəldikdə isə tədqiqatlar zamanı məlum olub ki, gündəlik hər əlavə 20 qram yumurta onun yaranma riskini 25% artırır.